Yenidən qarşınızdayam. Bu gün sizlərə Əqrəfə çanaqlı bağanı təhlil eləyəcəm. Əqrəfə çanaqlı bağa bildiyimiz kimi təmsil janlıdadır. Mirmətcəzadənin yazdığı təmsildir. Ə, təmsildə bildiririk ki, insana aid olan əlamətlər ə, digər canlılar üzərinə və yaxud da əşyalar üzərinə keçirilir təmsildə tənqidli satirik mövzuda olur. Orda nəsiyyətamız sözlər olur ki, bunlar ya təmsillə əvəlində ya da sonunda verilir. Ə, təmsil əsasən nəzmdə olur. Nəsrlə olan təmsillər də vardır, cə. Onlar çox azdır və indi bu təmsildə də nə danışılacaq? Bu təmsildə dostluqdan danışılacaq. Təbii ki, biz Yaralı Uşağın Dastanı keçəndə də dedik ki, bəs dostu insan düzgün seçməlidir. Burada da yenə dostu düzgün seçməkdən söhbət gedir. Yəni insan dost seçərkən onu elə seçməlidir ki, sonra peşman olmasın. İndi gəlin burada ardıcılığa fikir verək. Girmişdi əqrəb bağa, gəlib çanaqlı bağa. Əqrəblə sirdaş oldu, dost oldu, qardaş oldu. İki əziz mehriban yoldaş bağda bir zaman. Birlikdə yeyib içdi, günləri çox şən keçdi. Deməli, bir gün əqrəb gəlib bağa girir və çanaqlı bağa da gəlir onunla dostluq edir. İkisi bir yerdə dost olurlar, yeyillər, içillər, mehriban gəzib dolanırlar bağda, dostluq edirlər. Bir gün qopdu bək tufan, külək dostları bağdan götürüb çox şiddətlə atdı geniş sahilə. Deməli bunlar günlərini çox xoş şən keçirirlər, ancaq bir gün baş tufan olur, həmin tufanda külək dostları bağdan götürərək şiddətlə atır geniş bir sahilə. Yəni suya atır. Əqrəb dedi: "Dostum sən üzüb çaydan keçərsən, mən burada qalaram tək, səndən ayrılmır ürək. Olmuşuq yaxın həm dən, qəlbimiz sıxar dərtdən." Deməli, əqrəb burada dostuna deyir ki, sən çaydan üzü keçə bilərsən, çanaqlı bağa çaydan keçə bilər, ancaq ki, əqrəbin üzmək qabiliyyəti yoxdur. Ona görə deyir ki, mən burada sənsiz qalaram, tək qalsam ürəyim darıxar, sənsiz biz yaxın həmdəm olmuşuq, səndən ayrı qalsam ürəyim sıxılır və dətqəm mənə tutar. Bağa dedi: Dostum, gəl min arxıma əlbəl, çaydan keçirəm səni, burax yersiz quss səni, gedək başqa bir bağa, aldı mehriban bağa arxasına əqrəbi. Deməli bağa deyir ki, sən narahat olma dostuna deyir. Gəl arxama min, səni çaydan keçirəm. E, bu yersiz quş səni də buraq, gedərik başqa bir bağa, orada yenə mehriban yaşayarıq. Aldı mehriban bağa, arxasına əqrəbi. Yəni bağa həmin o əqrəbi belinə alır ki, çaydan keçirsin. Bir az yol gedən kimi əqrəb sanclı dostunu duyaraq bu, bağa bunu dedi, ay üzü qara, dost dost da vurar yara. Əqrəb dedi əzizim, qara olsa da üzüm, sancmaq məndə adətdir, samma bu ədavətdir. Deməli burada Əqrəbə yaxşılıq el gərək bağa onu belinə götürüb sudan keçirmək istəyir. Bu zaman əqrəb onu ə, sancır və bağa bunu hiss elyərək deyir ki, dost-dost ay üzü qara. Adam da dostuna yara vurarmı? Əqrəb də qayıb deyir ki, sənin yanında üzüm qara olsa da sancmaq mənim adətimdir. Yəni mən dostumdursa, düşmənimdursa, mən onu sancacağam. Yəni bu mənim bir adətimdir. Ədavət deyil, bu səbəbdən düşmənçilik deyil. Sadəcə mənim adətim budur. Baş vurdu suya bağa söylədi əqrəb qağa. Mənim də adətim bax, olub suya baş vurmaq. Əqrəbi atdı suya, özü çıxdı quruya. Deməli orda həmin o əqrəbə cavab olaraq, bağa onu atır suya, özü çıxır quruya, deyir ki, bax mənim də adətim budur. Yəni mənim adətim suya baş vurmaqdır. Sənin adətini sancmaq olduğu kimi mənim də adətim suya baş vurmaqdır deyərək suya baş vurur və əqrəbi suya atır. Yəni sudan çıxartmır onu. Niyə? Çünki əqrəb dostuna xəyanət eləmişdi, onu sancmışdı. Yəni burada göstərir ki, bəzən biz bir yerdə yeyib istəyimiz dostumuzu belə tanımırıq. Elə bilirik ki, onlar bizim üçün əzizdirlər, darcımızda yanımızda olacaqlar. Ancaq bəzən elə olur ki, Heç gözləmədiyin anda dost sənə zərbə vurur. Bax burada da əqrəb in əslində dostluq sən də onun deməli kim olduğuna, nəçi olduğuna, hansı xüsusiyyətlərlə maraq olduğuna baxmaq lazımdır. Bunlara biləndən sonra dostluq eləmək lazımdır. Yəni elə kiminlə olsa dostluq eləmək olmaz. Onu sınaqdan keçirmək lazımdır, xasiyyətini öyrənmək lazımdır. Görürsüz bax burda əqrəbin işi nə idi? Sancmaq idi də. Yəni o dost bilmir, düşmən bilmir, sancır. Bağa da onun düşünmür ki, məsələn mən bununla dostluq eləsəm, o məni sanca bilər. Ancaqcı bağa ona köməkliyə lid sudan keçmək istəyir, ancaq əqrəb ona qarşı xəyanət eliyərək onu ə, sancır və deyir ki, bu mənim ədəbətim deyil, sənə qarşı düşmənçiliyim deyil, sadəcə mənim xasiyyətim budur. Yəni ə, pis insanların xasiyyəti dəyişmir. Yəni müəllif burada onu da demək istəyir ki, ə, yəni dostluq etsəkən düzgün seçmək lazımdır. Birdə ki Ə, insanların xasiyyəti dəyişmir. Burada yəni müəllif bizə onu da demək istəyir. Ə, yəni ə, sən düşünmək ki, hansısa insanın xasiyyətini dəyişəcəksən. Yəni hansısa əgər yaxşı bir insandırsa, deməli yaxşıdır. Pis bir insanın ə, o pis xasiyyətləri olan insan sən dəyişə bilməzsən. Burda müəllif on demək istəyir və bağa da orada əqrəbənin ona qarşı pis hərəkət et etdiyini görür və o da əqrəbi suya atır ki, yəni sən ki mənə belə elədin, indi bu da sənin cavabın deyək, suya atıb çıxır özü quruya. Yəni belə insanlara belə də cəza vermək lazımdır, çünki yaxşılıq qədri bilməyən insanlara həmişə yaxşılıq eləməyin mənasız yoxdur əvvəl axır o, səni ayağından dartacaq, əvvəl axır sənin e, kürəyindən vuracaq. Ona görə də pis insanlardan uzaq olmaq lazımdır ki, yaxşı insanlar əhətimizdə olsun, yaxşı dostlarımız olsun. E, Görsə də bunların hamısını 6-cı cildə verib. Dostlarla əlaqəli olan bu əsərlər. Yeraltı uşağın dastanıdır. Əqrəfə çanaqlı bağadır. Bunlar ona görə aşağı sinifə verir ki, biz e, uşaqları düzgün yetişdirək. Yəni uşaqlar dost seçəndə düzgün seçə bilsinlər. Uşaq yaşlarından o e, dəst seçmək qabiliyyətləri olsun. Belə, bu qədər. Sağ olun.